Python proqramlaşdırma dili 1991-ci ildə yaransa da, əsas məşhurluğunu son illərdə qazanıb. Məsələn, 6-7 il əvvəl geriyə qayıtsaq, bu dil barədə bu qədər geniş danışılmadığını görə bilərik. Həmin illərdə Python-dan yalnız Linux üzərində həllər yaradan proqramçılar istifadə edirdi. Amma bugün CEO rating cədvəlində bu dil 3-cü yerdədir. Və bu da azmış kimi 2020-ci ildə isə Python ümumiyyətlə statistanın hesablatlarına əsasən ilin ən məşhur proqramlaşdırma dili adını qazanıb. StepIT Akademiyasının təqdimatında bugün proqramçılar arasında ən sevilən dillərdən biri olan Python barədə danışırıq. Başlayaq sözün mənasından. Python əslində məna olaraq ilan kimi tərcümə edilmir. Doğrudur. Belə bir ilan növü var, ancaq Hollandiya institutu əməkdaşı Guido van Rossum bu dili yaradarkən ilanlar barədə yox, 70-ci illərin məşhur Britaniya serialı olan Monty Python's Flying Circus, yəni Monty Python'ın Uçan Sirki serialı barədə düşünürdü. Bu komedik serial öz atmacaları ilə tanınırdı və proqramçılar arasında çox sevilirdi. Çünki serialın həmin dövrki televiziyaya qarşı etdikləri parodiyaları ilə kompüter texnologiyaları arasında bir paralelləşmə hiss olunurdu. Guido van Rossum Python dilinin ilk kodlarını 1991-ci ildə proqramçılara təqdim edir və dil ətrafında həvəskar cəmiyyət formalaşmağı da məhz elə bu tarixdən başlayır. Python əslində həvəskar proqramçılar tərəfindən digər proqramçılar üçün yaradılan bir proqramlaşdırma dili. Dilin təkmilləşməsi dəqiq bir reqlamentə əsasən həyata keçirdi. Python Enhancement Proposal, qısaca PEP sənədləri. Bu sözü gedən sənədlər hazırlanır, daha sonra bu sənədlər üzərində müzakirələr aparılır və son qərar veriləndən sonra dilə həmin sənədlər əsasında yeniliklər əlavə olunurdu. Dilin ətrafında dostcanlı və qaydalara əməl edən proqramçı cəmiyyətinin toplatması isə bu dilin bu qədər məşhur olmasının əsas səbəblərindən biri olur. Proqramçılar dil ilk yaranan vaxtdan etibarən onun üzərində çox sayda kiçik Linux alətləri yaradıb bir-biri ilə paylaşırdılar. Ona görə də belə alətlərin sayı o qədər çox idi ki, dilin 3.0 versiyası 2008-ci ildə təqdim olunmasına baxmayaraq, daha öncəki versiya olan 2.7 2020-ci ilə qədər dəstəklənməyə davam elədi. Alətlər o qədər çox idi ki, dilin yaradıcıları düz 12 il gözləməyə razı olmuşdular, tək ki, hər kəs öz həllərini 3.0 versiyasına uyğunlaşdıra bilsin. Bu alətlər sayəsində dil bir növ konstruktor formasına gəldi. Yəni, siz hər hansı həll yaratmaq üçün yüzlərlə sətir kod yazmırsınız. Alətlər arasında uyğun olanlar layihənizə daxil edirsiniz və 1-2 sətir kod yazaraq məqsədinizə çatırsınız. Buna görə də Python çox asan dil hesab olunur. Hətta bir çox digər dillərdə aylarınızı aparan həlləri Python'da bir neçə saat ərzində reallaşdıra bilərsiniz. Dilin istifadə sahələri də əslində çoxdur. Məsələn, data science sahəsində işləyənlər hesablamaları Python'ın alətləri ilə edirlər. Machine learning texnologiyaları ilə bot yaratmaq istəyənlər də Python'dan istifadə edir. Sahələr o qədər çoxdur ki, sadalamaqla bitməz. Xüsusən, bot və robotların hazırlanmasında da bu dil köməyə çatır. Şəkillərdə nə yazıldığını oxuya bilən bot düzəltmək istəyirsiniz, sizə Python lazımdır. Kod yazaraq özünüz üçün süni zəkalı sevgili yaratmaq istəyirsiniz, yenə də sizə Python kömək olacaq. Raspberry Pi və Arduino sxemlərindən istifadə edərək dünyanı ələ keçirəcək bir robot düzəltmək kimi dəli bir fikriniz var? Yenə də Python. Python-la siz masaüstü proqramları, kiçik oyunlar və ya web layihələri də yarada bilərsiniz. Yeri gəlmişkən, Python proqramçılarının əksəriyyəti öz biliklərini məhz web sahəsində istifadə edirlər. Python-ın Django adlı frameworkünü seçdikdə isə işiniz həqiqətən çox rahat olacaq. Frameworkün içində hətta sayt üçün hazır admin panel də var. Məsələn, Reddit sosial şəbəkəsi Python üzərindədir və bu dili bilsəniz, siz də asanlıqla bənzər layihə yarada bilərsiniz. Bütün bu üstünlüklərə görə Python hazırda startaplar arasında çox məşhurdur. Bizdə biraz investor tapmaq çətindir, amma əgər xaricdə siz bir ideya ilə investora yaxınlaşmışsınızsa və investor sizdən tez zamanda kiçik işlək prototip yaratmağınızı istəyirsə, sizin dil seçiminiz Python olacaq. Daha öncə dediyimiz kimi, Python'ı sevən proqramçılar tərəfindən elə proqramçılar üçün təkmilləşdirilir. Bu cəmiyyət IT sahənin ən güclü cəmiyyətlərindən biridir. Hətta onların arxasında Google, Microsoft, Facebook, Mozilla və Intel kimi şirkətlər durur. Python üzərində yaradılmış məşhur proqramlardan isə YouTube, Instagram və Dropbox-u sadalaya bilərik. Amma dil tam ideal deyil.
Python'ın da mənfi tərəfləri var. Məsələn, dilin sintaksisi proqramlaşdırmaya yeni başlayanlar üçün çox asan olsa da, digər dillərdə geniş təcrübəsi olan proqramçılara bu sintaksis bəzən qıcıqlandırıcı gəlir. Həmçinin onu qeyd etməliyik ki, Python nəhəng layihələr üçün o qədər də uyğun deyil. Bu dildə məlumat növünün avtomatik şəkildə müəyyənləşməsinə görə, nəhəng proqramlarda Python dili C, C++, Java və Go dilləri ilə müqayisədə daha ləng işləyir. Yəni, məlumat növləri avtomatik müəyyənləşir deyə proqramçı daha az kod yazır. Amma həmin o müəyyənləşmə avtomatlaşmasına görə proqram özü ləngimiş olur. Peşəkar proqramçılar bu mənfi cəhətlə üzləşməmək üçün böyük proqramın bəzi hissələrini C++ və ya Java üzərində yazırlar, daha sonra isə onları Python-da yaratdıqları proqrama qoşaraq məsələni həll etmiş olurlar. Əgər sizdə də bu dilə maraq varsa və öyrənmək istəyirsinizsə, videonun açıqlama qismində olan linkdən Step IT Akademiyasının tədris planı ilə tanış ola bilərsiniz. Daha çox texnoloji və faydalı məlumatlar üçün isə bizim YouTube kanalımıza abunə olmağı və Instagramda bizi izləməyi unutmayın.